Xəbərçiyə baxırsınız. Lənkəranda çayçılıq tədricən əvvəlki şöhrətini bərpa etməkdədir. Yerli çaya olan tələbatın artması bu sahəyə olan marağı da artmasına səbəb olub. Sevindirici hal budur ki, havanın quraq keçməsinə baxmayaraq məhsuldarlıq bu il yüksəkdir. Daha ətraflı bölgə müxbirimiz Esmira İsmailovanın reportajında. Çay plantasiyalarında yığım yekunlaşmaq üzrədir. Lənkəranda sahələrdə 9-cu yığım gedir. Havalar quraq keçsə də fermerlər nəticələrdən narazı görünmür. Ötən illərlə müqayisədə məhsuldarlıqda 40-50% artım olduğunu deyirlər. 10 hektar çay sahəsindən 25 ton məhsul tədarük edən Fərman Güliyev belə yüksək nəticəyə agrotexniki qulluq sayəsində nail olduğunu bildirir. Çay bitkisi intensiv bitki olduğuna görə ona yüksək dərəcədə xidmət, suvarma, gübrələnmə, becərilməsi, kultivasiya verilməsi, yığım qaydalarına xüsusilə düzgün riayət edilməsi məsələni həll edir. Düzgün qurluq işləri, düzgün plantasiyanın salınması, düzgün xidmət işləri məhsuldarlığı artırır. Bu il çayın tədarük və satın alma qiymətlərində dəyişiklik yoxdur. Növündən və keyfiyyətindən asılı olaraq 1 kilogram yaşıl çay yarpağı emal müəssisələrinə 80 qəpik 1 manata təhvil verilir. Tədarük qiymətinin artmaması səbəbindən istehsalından çayın satış qiyməti də sabit qalıb. Ümumiyyətlə, çay istisalında belə bir qayda vardır ki, emal olunan çayın yalnız 20% yüksək keyfiyyətli çay hesab olunur, 50% orta keyfiyyətli, 20% də aşağı keyfiyyətli çaydır. Və bugün Respublikada mövcud olan çay emalı müəssisələrinin yeni avadanlıqların gətirilməsi, emal texnologiyanın yeniləşdirilməsi, yeni texnoloji parametrlə istifadə olunması imkan verəcək ki, daha çox yüksək keyfiyyətli yerli çay istisal edək. Çay emalı müəssisələrinin yenidən qurulması yerli çayın qiymətinin aşağı düşməsinə imkan verəcək. Hazırda isə daxili bazarda yerli çay ekoloji təmizliyinə, dad xüsusiyyətlərinə görə xarici məhsuldan baha qiymətə satılır. Yerli çayın 1 kiloqramının qiyməti keyfiyyətindən asılı olaraq 15-80 manat arasında dəyişir.